Bizim üstünlüyümüz ondan ibarətdir ki, Azərbaycanda yaşayan bütün xalqların nümayəndələri özlərini rahat hiss edirlər. Öz ailəsində, öz doğma torpağında hiss edirlər. Xalqlar arasındakı dostluq, mehriban münasibət bizim böyük sərvətimizdir. Bu fikirləri Prezident İlham Əliyev Yeni Azərbaycan Partiyasının 7-ci qurultayındakı yekun nitqində bildirib. Və xalqlar arasındakı dostluq, mehriban münasibət bizim böyük sərvətimizdir. Biz bunu qorumalıyıq. Və burada siyasət bundan sonra da ardıcıl şəkildə aparılacaq. Və bizim siyasətimiz xalq tərəfindən də qəbul edilir. İkinci Qarabağ müharibəsində Azərbaycanda yaşayan bütün xalqların nümayəndələri fədakarlıq, qəhrəmanlıq göstərmişlər, şəhid olmuşlar, vətən uğrunda vuruşmuşlar, Azərbaycan bayrağı altında ölümə gedirdilər. Belə cəmiyyət Azərbaycanda mövcuddur. Bu bizim böyük sərvətimizdir. Amma biz yaxşı bilirik ki, son 30 il ərzində Ermənistan dövlətinin və erməni diasporunun əsas fəaliyyətlərindən biri Azərbaycanda yaşayan xalqlar arasında qarşıdurma yaratmaqdır. Onlar bunu gizlətmirlər və onlar hesab edirdilər ki, burada hansı uğura nail ola bilərlər. Amma onlar görünür ki, Azərbaycan reallıqlarından xəbərsizdir. Ermənistan düşmən dövlət kimi hər bir Azərbaycanda yaşayan xalqın nümayəndəsi üçün birinci nömrəli hədəf idi. Və ölümə gedirdi bütün bizim gənclərimiz dinindən, milli mənsubiyyətindən asılı olmayaraq. Və bu bizim böyük sərvətimizdir. Ona görə bu sahəyə çox böyük diqqət verilməlidir və bundan sonra da Azərbaycan necə ki bugün dünya miqyasında multikulturalizm mərkəzlərindən birinə biz çevirmişik, bundan sonra da həm ölkə daxilində, həm beynəlxalq fəaliyyətdə daima bu məsələyə diqqət yetirməliyik.